biz de devam edelim. Elə təhsil mövzusunda. Əvvəl dedilər ki, məktəbiniz təmir olunur və sizi köçürürük başqa təhsil ocağına. Amma sonradan aldadıldıqlarını zənn ediblər. Əslində durum necədir? Bölgə müxbirimizin qaxdan materialını izləyək. Bu ilin mart ayında yararsız halda olan 3 salı məktəbin sökülüb yenidən tikilməsi üçün məktəbin şagird və müəllim heyəti müvəqqəti 4 salı məktəbə köçürülüb. Artıq tikilməkdə olan məktəb binasına baxıb sevinən şagird və valideynlərə bir neçə gün öncə xəbər verilib ki, onlar köçürüldükləri 4 salı məktəbdə qalacaqlar. Valideynlər isə buna etiraz edir. Onlar deyir ki, köhnə 3 salı məktəb rayonda yeganə rus məktəbidir. Hətta övladlarının rus dilində oxumasını istəyən bəzi valideynlər kəndlərdən öz uşaqlarını bu məktəbə göndərirdilər. Mən də 10 ildir bu məktəbdə oxuyuram. Təmirə görə bizi ayrı məktəbə köçürüblər. Mən də məzunadını bu məktəbdə keçirmək istəyirəm. 2022-ci ilin məzunuyam 3 nömrəli tam orta məktəbin. Remonta görə məcbur olub buraxılışımızı başqa məktəbə keçirdik. Mən məktəbimizin lisey olmasına qarşı çıxıram. İstəmirəm ki, bizim gələcək nəsillər, bizim məktəbin başlayan təhsilini almağa şagirdlər buraxılışını başqa məktəbin adından başqa məktəbdə versinlər. İndi övladlarım bu məktəbdə oxuyurlar. İndi bizə təzə məktəb vermirlər. Bizim məktəbi 4 nömrəli məktəbə keçirmək istəyirlər. Biz də buna narazıyıq, öz etirazımızı bildirməyə yığışmışıq bura. Məsələ ilə bağlı Şəki Zaqatala Regional Təhsil İdarəsinin Qax rayonu üzrə təhsil sektorunun müdiri Babək Heydarov deyilənlərin həqiqəti əks etdirmədiyini bildirib. Hazırda Qax şəhər 3 nömrəli tam orta məktəbdə yeni binanın tikintisi davam etdirilir. Eyni zamanda bildirirəm ki, adı çəkilən məktəbin fəaliyyətinin dayandırılması ilə bağlı yayılan xəbərlər, məlumatlar həqiqəti əks etdirmir və növbəti tədris ilindən məktəb öz fəaliyyətini əvvəllər olduğu yerdə davam etdirəcək. Rəşad Vəkiloğlu, İlkin Piranov, Space Xəbər, Qax.